İcazə verəcəyəm, bəcə başqa da olmaz. Sən yol verin Zülman sənə. Biraz yol verin, nə qalmış? Əli bəy, bu iki məhkəmə ilə bağlı nə baş verir? Bu gün məhkəmədə bizi təəccübləndirmədilər. Siyasi sifariş icraata qəbul olub. Heç bir əsas olmadan, heç bir cinayət hadisəsi olmadan bu gün məhkəmə deməli, bu qondarma şikayəti icraatına qəbul elədi və artıq 19 sentyabrda 11:30-da mahiyyət üzrə bu işə baxılacaq. Yəni, artıq bugün bu işi icraata qəbul etməklə heç bir əsas olmadığı halda əslində hakimin bu qərarı o demək ki, cüya cinayət hadisəsi baş verir. Bilirsiniz, bu nə deməkdir? Yəni, Azərbaycanda növbəti dəfə hüquq salındı ayaqlar altına. Növbəti dəfə tapdalandı. Bilirsiniz, mənə qarşı təzyiqlər uzun illərdir ki, davam edir. Mən hələ çox keçmişə getmək istəmirəm. 2013-cü ildən sonra 8 nəfər şəxsə istintaq zamanı işgəncə verilib. 2013-cü ildə Pərviz Həşimovla başlayıb bu iş. Sonra Xalq Cəbhəsinin fəalı Kəmalə Bənənyarlıya qarşı, sonra Müsəlman Birliyi Hərəkatının rəhbəri Talib Bağırzadiyə qarşı, sonra mənim dostum Sahib Rüstəmliyə qarşı, partiyanın fəalı rəhmətlik Babək Həsənova qarşı, partiyanın rəyəcət heyətinin üzvü Aqil Əli Məhərrəmliyə qarşı, mənim ictimai əsaslarla mühafizəçim Niyaməddin Əhmədova qarşı və sonuncu dəfə də 2020-ci il Qarabağ mitingi ilə bağlı Xalq Cəbhəsi sədr müavini Fuad Qəhrəmanlıya qarşı işgəncələrlə mənə qarşı saxta ifadə almağa cəhdlər olunur. Yəni, mən uzun illərdir ki, Azərbaycan hakimiyyətinin hədəfindəyəm. Amma həmin hadisələrdə yeri gəlmişkən bir neçə cinayət işinə də mən cəlb eləyəməyi istəyiblər, orada işgəncə hadisəsi yox idi. Mən yalnız işgəncə hadisəsi olanları sadaladım. Başqa da bir neçə dəfə, sadəcə 2013 ildən sonra 10 dəfə məni müxtəlif cinayət işlərinə saxta şəkildə cəlb eləməyə çalışıblar. Amma hər dəfə hakimiyyətin o adekvatlığını tam itirməyib ki, heç bir əsas yoxdur və təbii ki, mənə qarşı işlər həm ölkə ictimaiyyətinin, həm dünya ictimaiyyətinin diqqətində olacaq. Ona görə zərərin yarısından qayıdıblar. Amma indi belə görünür ki, Azərbaycan hakimiyyəti, şəxsən İlham Əliyev, Azərbaycanda represiyaları zirviyə qaldırmaq və müxalifəti tam olaraq sıradan çıxarmaq fikrində qərarlıdır. Başqa cür izah eləmək mümkün deyil ki, ölkə COP29 kimi bir mühüm ümumdünya tədbirinə hazırlaşır və ard-arda ABŞ Senatından, Avropa Birliyindən, Avropa Şurasından, BMT-nin insan haqları üzrə nümayəndəsindən çağırışlar gəlir, həbslər dayandırılsın. Belə bir mötəbər tədbirin keçirildiyi ölkədə siyasi fəallar, vətəndaş cəmiyyəti fəalları, jurnalistlər həbs olunmasın, onlar azadlığa çıxsın. Amma Azərbaycan hakimiyyəti bütün bu çağırışların hamısını bir qulağından alır, o birindən ötürür. Və bugün mənə qarşı bu işin icraata götürülməsi onun mesajıdır həm Azərbaycan xalqına, həm dünya birliyinə ki, bu çağırışlar ünvanına çatmır. Azərbaycan hakimiyyəti israrlıdır. Onu durdurmaq üçün daha cəsur addımlar atılmalıdır. Artıq bəyanatlardan real işə keçmək lazımdır. Və mən sizinlə bugün paylaşmaq istəyirəm ki, elə bugün vəkilim Fəxrəddin Mehdiyevdən belə bir xəbər də aldım. Mənə qarşı, Xalq Cəbhəsinə qarşı daha bir qanunsuz addım atılıb. Bilirsiniz ki, Xalq Cəbhəsinin qurultayının qərarları həmin bu nəsmi məhkəməsinin qərarı ilə
etibarsız elan edilmişdi iyul ayının 13-də. Deməli, o qərarlar bizə təqdim olunub, poçtla göndərilib 8 avqustda, 20 avqustda apellyasiya şikayət göndərilib. İndi cavab yazıblar ki, yox, sizin elektron kabinetə biz daha öncə göndərmişdik, ona görə şikayət müddəti başa çatır. Bilirsiniz bu nə deməkdir? Bizi apellyasiya hüququndan məhrum eləyiblər. Yaxşı, mənim elektron kabinetim hardandır ki, məni sədr kimi tanımadıqlarına görə, mən axı heç hesab aça bilməmişəm. Mən bu barədə ictimaiyyətə məlumat vermişəm. Xalq cəbhəsinin biz bank hesabını açmaq istədik. Mən ona görə gedib asan imza almışam. Amma ən sonda məlumat veriblər ki, sizə bank hesabı açmaq olmaz. Çünki mən hələ də Ədliyyə Nazirliyinin göstərişi ilə sədr kimi tanımıram. Ona görə biz bank hesabı aça bilməmişik. Deməli, bizim, mənim elektron kabinetdən istifadə imkanım da yoxdur. Mən o kabinetdən istifadə eləyə bilmirəm. Görürsünüz siz siyasi fırınlaqçılığı. İndi bizi hətta apellyasiya hüququndan da bu şəkildə məhrum eləmək istəyirlər. Yaxşıdan elektron kabinetə göndərmişdinizə, bəs bu boyda məktubu niyə mənə poçtla göndərirsən 8 avqust tarixində? 8 avqust tarixində mən məktubu almışam, 18 gün vaxtım ola, 20 avqustda, əslində 1 ay vaxt var, 30 gün. 18 gün öncədən artıq apellyasiya şikayəti vermişəm. Apellyasiya hüququmuzu da əlimizdən alırlar. Yəni, bilin, əziz milləti, bu ölkədə hüquq adına heç nə qalmıyor. İstədiklərini eləyirlər. Artıq buranı cəngəlliyə çevirirlər. Və mən buradan İlham Əliyevə müraciət edirəm. Yetər artıq bu ölkəni cəngəlliş qaydaları ilə idarə eləmək. Siyasətin öz qaydaları var. Siyasət qaydasız döyüş yeri deyil. Siyasət cəngəllik yeri deyil. Siyasətdə yarış var. Siyasətdə seçki var. Debat var. Ona görə də nə vaxta qədər öz rəqiminin qarşısına məhkəmələri çıxardacaqsan, polisi çıxardacaqsan, məhkəmə icraçılarını çıxardacaqsan. Mən siyasətlə məşğulam. Mən qaydasız döyüşlə məşğul deyiləm. Mən Azərbaycan Respublikasında yaşayıram, cəngəllikdə yaşamıram. Ona görə də siyasətin öz qaydaları var. Artıq yetər ki, bu cəngəllik qaydalarından mənə qarşı istifadə olundu, xalq cəbhəsinə qarşı istifadə olundu. Əgər sən də siyasətlə məşğulsansa, bütün səlahiyyətlər əlindədir. Seçki yarad, yarışaq. Debat təşkil edə, debata çıxaq. Siyasi rəqabət aparaq. Azərbaycan xalqı bilməlidir. Mənim əqidədaşlarım bilməlidir. Bilməlidir ki, biz növbəti bir sınaqdan keçirik. Azərbaycanın bütün demokratik qüvvələri ağır bir sınaq qarşısındadır. Bu adamların, bu rejimin məqsədi sadəcə olaraq müxalifəti, vətəndaş cəmiyyətini, azad mətbuatı zəiflətmək deyil, hər şeyi məhv eləməkdir. Amma onların əlində zoru var, polisi var, məhkəməsi var, bizim də nəyimiz var, əqidəmiz var, inamımız var.